Hörmətli müəllimlər, mən riyaziyyat və kurikulum müəllimi Arzu Ələddin qızı sizə bu günləri sınaq 7-mizi izah edəcəyəm. Qeyd edim ki, bu sınağımız ödənişli sınağımızdır və sizlər də ay ərzində 15 sınaq əldə etmək istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz. İzahları ilə birgə həmin sınaqlarımızı əldə edəcəksiniz. Sınaq həm saatladır, həm də PDF versiyasını atırıq. Hər iki halda sizin üçün rahat olsun. Amma saatla sınaq işləmək daha yaxşıdır, çünki zamanı düzgün idarə edə biləcəksiniz. Və bir də qeyd edim ki, bizim may sürət qrupumuz var. Cəmi kampaniyanın bitməsinə bir gün qalıbdır. Və siz riyaziyyat dərsinə qoşulmaqla kurikulum, sınaq və ehtimal dərsini ödənişsiz əldə etmiş ola bilərsiniz. Ödəniş isə sadəcə 60 azayın olacaq. Buyurub qoşula bilərsiniz, amma yenə qeyd edirəm, sınağımızın bitməsinə cəmi bir gün qalıb. Yəni, bu günün sonunda artıq həmin kampaniya bitəcək. Amma ayrı-ayrılıqda sınaq qrupu və yaxud riyaziyyat qrupu, kurikulum qrupumuz belə deyək, fəaliyyət göstərir. Keçəyim birinci sualımıza. Birinci sualda deyir ki, PX polinomu x-1-ə böldükdə qalıq 6-ya, x-2-ə böldükdə isə qalıq mənfi 3-ə bərabər olur. PX polinomu aşağıdakı ifadəyə böldükdə alınan qalığı tapın. Mən də gedib aşağıdakı ifadəni bir vuruqlara ayıraram. Deməli, vuruqlara ayırsam, olacaq x-2, x-1. Aha, burada da var idi x-2 və x-1. Deməli, nəsə demək istəyir mənə. Və mən qalıq düsturunu bilməliyəm. Qalıq düsturu kx+b-dir. x-1-ə bölürsə, 0-a çevirən qiymət 1-dir. Yəni, p1 bərabərdir 6-ya. Sonra x+2-ə bölürsə, 0-a çevirən qiymət mənfi 2-dir. p-2 isə bərabərdir mənfi 3-ə. İndi gedək buradan bir qəşən sistemimizi yaradaq, quraq. Yazırıq kx+b, düzdürmü? p1, onda olacaq 1x, üstə gəlinsin b, bərabərdir 6-ya. Sonra digərində yazası olsaq, daha doğrusu x-in yerinə qoymuşam, k üstə gəlin b bərabərdir 6 yazım. O birində də yerinə qoyarsam, mənfi 2k üstə gəlinsin b bərabərdir mənfi 3-ə. Tərəf-tərəfə çıxsaq, 3k bərabərdir 9-a, k-nı alırıq 3, k-mız 3-dürsə, b-mız da 3-dür. Və bizə nə istəyirdi? Deyir ki, buna böldükdə alınan qalığı tapın. Qalıq düsturumuz kx+b olduğuna görə qalıq bərabərdir. K-mız 3 idi, 3x üstə gələk 3. Cavab oldu C variantı. Burada mən təfəkkürün hansı növündən istifadə edim? Məntiqi təfəkkür. Bilirsiniz nəyə görə məntiqi təfəkkürdür? Çünki bu bir qaydadır. Qaydanı bilən yazır, bilməyən yazmır. Sadə yoldu, qeyri-adi izahlar, qeyri-adi yaradıcılıq eləmədim. Məntiqi təfəkkürdür. Biliyin növü olaraq prosedural bilikdir. Yəni, proses gedir, mən burada misalı həllini yazdım. Amma bunu mən sizə izah edirəmsə, məsələn, oradan desələr ki, izah elə, artıq bu konseptual bilik olardı. Çünki mən sizə bunu artıq izah edirəmsə, deməli, özüm anlamışam. Deməli, növbəti sualımız deyil, x-4 kiçikdir bərabərdir 5-dən. Modulun qaydasına görə, belə yazaram, x-4 böyükdür bərabərdir mənfi 5-dən, kiçikdir bərabərdir müsbət 5-dən. Mən deyil, y-i tap. Biz sizlə inəcəm burada, y bərabərdir. Kesirsəm o tərəfə 3x-19. Deməli, mən 3x-19-u axtarıram. Nə edəcəm? Yaradacam. Hər tərəfə 4 gəlirəm. 4 gəlsəm, alınca mənfi 1 kiçikdir x-dan. O da kiçikdir. Hər tərəfə deməli, 4 gəlsəm, 9-dan. Əla. Bəs yaxşı, burada 9 yox, 19-dur. Bu əla. Sonra 3x lazımdır. Hər tərəf 3-ə vururam. 3x böyük bərabərdir mənfi 3-dən. Kiçik bərabərdir 27-dən. Yaxşı, bu da var. Bəs minus 19, onu da yaradıram. Hər tərəfdən 19 çıxıram. 3x, minus 19. Kiçik bərabərdir. Hər tərəfdən də 19 çıxanda eləyəcək 8. Deyək ki, ala biləcəyi tam qiymətlərin sayı. Mənfi 22 ilə 8 arasındakı tam qiymətlərin sayı 22 üstə gəl 8 üstə gəl 1. Nəyə görə? Ortada 0 da var axı. Cavab eləyir 31 dənə. Sonra keçək növbəti sualımıza. Növbəti sualımızda qəşəq bir dənə sualdır. Deyim niyə? Bax, burada çərpələng qaydası var. Baxın, deyim çərpələngi harada görürəm. Baxın. Burada. Burada bir dənə çərpələng var. Çərpələng qaydasına görə yazacağım bura 26, bu da 4x. 4x üstə gəl 26. Yazıram 4x+26. Bunlar toplayanda eləyəcək 7x. Üstəcəl 26 bərabərdir 180-da, 7x bərabərdir, deməli, 154-də, x-də bərabərdir 22-yə. Məndən də x-ə soruşurdu.
Sonra gedək növbəti sualımıza. Deyir, aralarındakı məsafə 510 km olan iki məntəqədən qarşı-qarşıya iki avtomobil eyni zamanda hərəkətə başlar. Avtomobillərdən birinin sürəti 80-dir. 3 saatdan sonra görüşürlərsə, ikinci avtomobilin sürəti nə qədərdir? Əslində, rahat bir məsələdir. T görüş bərabərdir, S bölünsün, və ya 1 üstə gəlsin, və ya 2-dir. Çünki qarşı-qarşı hərəkətdə belə tapırlar. Və biz 510-u böləcəyik 3-ə, ümumi sürətimiz olacaq 170. Birinin sürəti 80-dirsa, 170-dən də 80-dən çıxacaqsınız, eləyəcək nə qədər? 90, yəni A variantı. Belə rahat suallar da görəcəksiniz. Yəni, düşünməyin ki, bu nə idi, bu rahat idi. Xeyr, belə rahat suallar da görəcəksiniz. O, sonunda görəcəksiniz ortada. Bir şey unutmayın ki, imtihan prosesi belədir. 20%, yəni 50 sualının 20%-i. Ondan əsə çox asanda olacaq, həqiqətən. 30%-i orta çətin, orta, belə deyək. 30% orta çətin, yerdə qalan 20%. 10 dənə çox çətin sual görəcəksiniz. 10 dənə isə çox asan sual görəcəksiniz. Hətta bəzən adam gülür ki, bu sual düşüb, görəsən imtihana. Yəni, ona görə ruhdan düşməyin heç vaxt. İnşallah ki, yaxşı da nəticəniz olacaq. Sadəcə çalışın. Burada isə, burada bizdən nə soruşur ümumiyyətlə? Bizə də baxım. Hə, verilmiş qrafik əsasən B vurcayını deyir tapın. Və siz deyiniyək burada. Y bərabərdir, mənfi kosta gəl 4-dən. Biz bir dəfə x-a 0 deyək, y-i 4 alacaq. Bir dəfə, deməli, y-ə 0 deyək, x-ı 4 alacaq. Yaxşı, burada qədər əla. İndi, gətirib bu şəkili çəkəsi olsaq, onu belə yaza bilərəm də, amma bura 4, 4 yaza bilərdim. Əla. Bu nöqtələr də ax kvadrat üstə gəl, bx üstə gəl, s parabolosuna aiddirmi? Bəli. İndi bunları tənlikdə nəzərə alıb, b və s-ni tapa bilərik. Məsələn, 0-4 halında, koordinatları tapdım axı, 0-4. 0-4 halında yazırıq ki, 4 bərabərdir, 0 üstə gəlsin, B vur 0 üstə gələk C. Aldıq buradan C-ni 4. Bura bir tərəfə yazıram, C bərabərdir 4. İkinci halda, 4-0 halına baxaq da. Belə bir şey, ikinci dəfədə 4-0 qoyuram həmin yerdə. İkinci halda da olacaq, 0 bərabərdir, 16 üstə gəlsin, 4B. Üstə gəlsin C. Buradan da alırıq ki, 0 bərabərdir, deməli, 20 üstə gəlsin 4B-yə. Və buradan da alıram ki, B bərabərdir nəyə? Mənfi 5-ə. Məndən də nə istəyir? B vur C-ni istəyir də, düzdür. Cavabımız olacaqdı, B vur C bərabərdir, mənfi 5 vuraq 4, o da eləyir, mənfi 20. Yəni, bir sözlə sıfırları ilə işlədim. Bunun sıfırlarını tapdım, elə işlədim. Burada da məsəl üçün yenə məntiqi təfəkkürdən istifadə elədim. Heç nə yaratmadım. Bu bir qayda idi. Koordinat toxlarını kəsirsə, bir dəfə x-a 0 deyirsən, bir dəfə y-a 0 deyirsən, verilmiş funksiyada yerinə qoyuruq, B-ni və C-ni tapırıq. Yəni, burada heç bir şeyi mən yaratmamışam. Məntiqi təfəkkürdür. Bilik olaraq da prosedural bilikdir. Sonra, baxaq, 4 üstə gəlsin, 2 kökdə 3. Mən və siz neynəyəcəm? A kvadratı üstə gəlsin, B kvadratı bərabərdir 4 deyəcəm. Çünki hansısa müxtəsər vurma düsturudur bu açılışıdır. Mən onun bağlanışını yazacağım. Yazıram ki, 2AB bərabərdir 2 kök 3-ə. Burada bunları silirəm. Aha, deməli, onda belə çıxır ki, kök altda 3 üstə gəlsin, 1-in kvadratı düsturuymuş. Kök altda 3 üstə gəlsin, 1-in kvadratı üstə gələk. Bu bir tərəfdə də kök altda 3 minus 1-in kvadratı düsturudur. Olduğu kimi çıxacaqlar, kök altda 3 plus 1 üstə gəlsin, kök altda 3 minus 1. Bunlar da gedəcəkdilər, cavab edəcək 2 kökdə 3. Növbəti 7-ci sualımıza baxaq. Növbəti sualda deyir ki, hə, emi tap. Baxın, V çarə emini yaratmalıyam tənliyin kökləri cəminə görə. Tənliyin kökləri cəminə görmək üçün hər tərəfi m plus 2-yə bölsəm, olacaq x kvadratı minus m plus 3 bölünsün m plus 2-yə. Üstə gəlsin 5 bölək m plus 2. Mən də buradan tənliyin kökləri cəmini görürəmsə, m plus 3 əkşarə ilə götürürəm də. Burada mənfidirsə, mən müsbətini deyəcəm. Bərabərdir 2-də 1-ə. Çarpaz vuraq həll edək. 2M üstə gələk 6 bərabərdir M üstə gəlsin 2-yə. Buradan da M bərabərdir nəyə? Mənfi 4-ə. Sonra yenə də burada məntiqi təfəkkürdür. Qeyri-adi heç eləmirəm. İdrak taksonomiyası olaraq da tətbiq etmə mərhələsidir. Sonra keçək bu tip misalı 8-ci misalımız. 8-ci misalımız da yadıda saxlayım. SN-lə verilirsə, orada artıq deməli SN, AN bərabər SN minus M minus 1 düsturu var. Onu tətbiq edə bilərik. Bilərik, yox, elə 100% onu tətbiq etmək. Yazacağım ki, baxın. Deməli,
Burada bir dəfə özü kimi yerinə n qoyuram. 3n kvadratı üstə gələk 2n. Bir dəfə də n minus 1 qoyacam. Yəni 3 vurulsun. Bir dəqiqə karandaşımı balacalaşdırım. 3 vurulsun. N minus 1-in kvadratı üstə gələk 2 vuraq. N minus 1. Bura qədər əla. Bunu da açaq. 3n kvadratı üstə gələk 2n minus 3 vuraq. N kvadratı minus 2n üstə gəl 1. Üstə gəlsin 2n minus 2. Və buradan da bərabər qoyuram. 3n kvadratı üstə gələk 2n minus. Minus. Vurub açanda görəcəyik ki, deməli, aha. Buradan alınır ki, 3n kvadratı minus 6n üstə gələk 3. Üstə gələk, deməli, 2n minus 2. Buradan da yazıram ki, açıram bunu. Açanda görürəm ki, 3n kvadratı üstə gələk 2n minus 3n kvadratı plus, deməli, plus yazacağım 4n, 4n minus 1. Oradan da alıram ki, baxın, bu 3n kvadratları getdi 6n minus 1. Yəni, SN minus 1 qaydasını tətbiq elədim. Cavab oldu A variantı. Sonra getdik, deməli, 9-cu sual. 9-cu sual çox qəşəng sualdır. Deməli, deyir ki, birinci tənliyin köklərindən biri ikinci tənliyin köklərindən birinə bərabərdir. Bu tənliyin bərabər olmayan köklərinin cəmini tapın, deyir. Mən birinci növbədə bir siz nə yaparam? Deməli, x1 üstə gəl x2 tənliyin kökləri cəmini yazıram. Mənfi a minus 7-yə. Sonra x1, yəni təsəvvür edin ki, ortaq köklər x1-dir. Digərində isə x1 üstə gəlinsin x3 bərabərdir. A minus 3 yazaram. Bura qədər alam. Sonra, ikinci də tənliyin kökləri hasil. X1 vuraq X2 bərabərdir mənfi 6-ya. X1 vuraq X3 bərabərdir müsbət 6-ya. Bura qədər də ala. Bunlar tərəf-tərəfə böləndə, bax bunları. Alıram ki, X2 bölünsün X3, X3 bərabərdir mənfi 1-ə. Və buradan alıram ki, X2 bərabərdir mənfi X3-ə. Ala. Keçirəm indi 3-cü hissəyə. 3-cü hissədə mən nə edəcəm? Və burada yazılıb ki, x2 bərabərdir mənfi x3-ə. Yazaq bunu. Yazıram ki, x1 üstə gələk. Artıq x2-nin yerinə mənfi x3 yazıram. Bax, burada. Minus x3 bərabərdir a minus a minus 7-yə. Sonra alıram ki, x1 üstə gələk x3 bərabərdir deməli a minus 3-ə. Tərəf-tərəfə toplasam, alıram ki, 2 dənə x1, 2 dənə x1 bərabərdir mənfi 10-a. Buradan da x1-i alıram, nə? Mənfi 5. X1-in mənfi 5-dirsə, aparıb yerinə qoyanda x2-ni alıram, mənfi 6 bölək, mənfi 5. X3-ü də alıram, baxın, x3-ü də burada yerinə qoysam, x3 alınacaq, deməli, bir dəqiqə bunları işarə edək. X1-imiz mənfi 5-dir, X2-imiz budur. X3-ümüz isə, istəyirsiniz burada yerinə qoyaq, mənfi deməli olacaq nə? 6 bölək mənfi 5. Baxın, X3-lə, yəni ortaq olmayan köklərinin cəmidir. X3-lə X2-nin cəmini soruşur. Bunları da toplayanda, bunları da toplayanda, burada mənfi 5-dir. Cavab eləyəcək 0. Cavab C variantı. Burada da hansı təfəkkürdən istifadə elədim? Yenə də məntiqi təfəkkürdür. Nə qeyri-adi xətt çəkmədim, nə qeyri-adi bir iş görmədim. Deyir ki, hansı şərt ödəndikdə AX üstə gəl, BY üstə gəlsi xətti koordinat başlanğıcından keçmir. Koordinat başlanğıcı bu bir qaydadır. S bərabər deyil, 0 olanda koordinat başlanğıcından keçməyəcək. İstəsəniz özünüzdən ədədlər də verib yoxlaya bilərsiniz. Sonra gedək, deməli nəyə? Bu 11-ə. 11-də deyir ki, mayl prizmanın yan tili 15 olur. Mayl prizma belə bir şeydir. Baxın, sanki belə yıxılır. Belə başa düşək də. Belə, bu tip bir şeydir. Belə. 15 olub, oturacaq müstəvisi ilə 30 dərəcəli bucağa əmələ gətirir. Bax, burada 30 dərəcəli bucağa əmələ gətirir. Bax, bu da bu olur, bunun hündürlüyü. Aha, bu olduğu neçə? Yan teli 15-dir. 30 dərəcəli bucaq qarşısında çıxat edib. Beton uzun yarısı deyilmi? Bəli. Deməli, onda belə çıxdı ki, hündürlüyü 7,5-dir. Gedək,
12-ci sualımıza. 12-ci sualda bax gördünüz ilk 10 dənə sual çox asan suallar idi. İndi gedirik biraz orta suallara. Kotangis 2-də 1 belə mən bunu bilirsiz necə yazaram? Kotangis bax 2-də 1 belə yaza bilərəmmi? Bax. Kotangis alfa bölü 2. Kotangis alfa bölü 2 düsturunu yazaram. Qoy yazım bura. Kotangis alfa bölü 2 bərabərdir sinus alfa bölünsün 1 minus kosinus alfaya. Əla. Bura qədər də əla. İndi yazıram ki, kotangis alfa. Bir dəqiqə. Bunu səliqəli yazım. Yazıram kotangis alfa bərabərdir. Həmin qaydanı tətbiq edirəm. Sinus arc kosinus 1 bölək kökaltda 5 bölünsün 1 minus, həmin düsturdur. Kosinus, arc, kosinus, 1 bölək, kökaltda 5. Bu da əla. Bərabər qoyaq, həll eləyək. Sinus, arc, kosinus. Üç bucaq qaydasına görə gedərəm, taparam bunu. Baxın, kosinus nədir? 1 bölək, kökaltda 5. Kosinus, iti bucaq qarşısındakı, iti bucağa bitki katetin betonuza nisbətidir. Onda belə çıxır ki, Pifaqora görə burada 2-dir. Mən bunun sinusunu tapa bilərəm. Sinusumuz olacaq nə? 2 bölək kökaltda 5. Çünki sinus nə dedi? İti bucaq qarşısındakı katetin digər katetə hipotenuza nisbəti daha doğrusu. İti bucaq qarşısındakı katetin hipotenuza nisbəti. Bunu yazdıq bu əla. Bölünsün 1 minus kosinus arc kosinus olanda bu da bunu aparır. Olacaq 1 bölək kökaltda 5. Oradan da anılır ki, 2 bölək kökdə 5 bölünsün. Baxın, bunu ortaq məxrəcə gətirib həll eləsəydi, olacaqdı. Deməli, kökaltda 5 minus 1 bölək kökdə 5. Bunları da bir-birinə böləndə, misalımızda belə olacaqdı. 2 bölünsün, kökaltda 5 minus 1. Onu da qoşmasına vursaq, 2 vurulsun, kökaltda 5 plus 1. Buradan da qoşmasına vuranda olacaqdı 5 minus 1, yəni 4. Bunlar da ixtisar getdi. Deməli, cavabımız olacaqdı 2, deməli, kökaltda 5 üstə gəl 1 bölünsün 2. Görək, hansı variantdadır? A variantında. A-dadır. Gedək növbəti sualımıza. Növbəti sualımıza. Deyək ki, diametri A-da olan çevrə daxilinə çəkilmiş ABCD trapesiyasında B-si 6-dır, SB-də 30 olarsa çevrənin radiusunu tapın. Radiusunu və trapesiyanın sahəsini tapın. Taparıq, heç bir problem yoxdur. Baxın, burada. SBD neçə dərəcədir? SBD 30 dərəcə. Paraleli əlaməti varsa, burada 30-dur. Düz bu, baxın, əgər diametrə söykənirsə, üç bucağın bir tərəfi. Bu, düz bucaqdır, üç bucaqdır. Bura 30-dursa, burada 60-dır. Bura qədər də əla. Daha sonra baxırıq nəyə? Deməli, deyir indi mənə, B-si 6-dır. Yaxşı, bura 6-dır. Bunu da kəşf elədik. Daha sonra deyir ki, SBD də 30-dur. Əla, radiusunu tapmalıyıq. İndi burada mən bilirsiniz nə kəşf eləyəcəm. Bizə deyək, qobunu ağardım. Burada bir qəşək kəşf var. Haradadır, deyəcəm. Və məsələn, bura 30 dərəcədirsə, daxili bucaqdağı, bura 60 olur. Bura 30-dursa, bura da 60 olur. 60-60, 120 yarısı 180-dək, onda burada 60. Onda belə çıxır ki, bu qövslər BC qövsü ilə SD qövsü bir-birinə bərabərdir. Çünki, baxın, 60 dərəcə 60 dərəcədirsə, onda belə çıxır ki, BC vətəri ilə SD vətəri də elə bir-birinə bərabər imişlər. Onda belə çıxır ki, burada olacaq 30 dərəcə. Yaxşı, BC 6-dır, bura 6-dırsa, bilirik də 30-30 olanda bura 6, bura 6, bura olacaqdır 6 kökaltda 3, əla, 6 kökaltda 3. Sonra mənə deyir ki, deməli, radiusu tapmalıyam, 30 dərəcəli bucaq qarşısındakı katetlə, ya da belə eləyərəm, 60 dərəcəli bucaq qarşısındakı katet, digər katetin kökaltda 3 mislidir, onda belə çıxır ki, bura 6-dır. 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısıdır. Onda belə çıxır ki, bizim hipotenuzumuz 12 imiş. Hipotenuz 12-dirsə, deməli, radius 6 imiş. İndi mənə lazımdır. Buradan H-ı tapım ki, sahə əldə olunsun. Sahəni tapmaq üçün oturacaqlar cəminin yarısı bölək 2 vuraq H-ı lazımdır. Mənim H-ım yoxdur. H-ı buradan kəşf edərəm. Baxın, buradan bir H-ı kəşf edəsəm.
Bura olacaq, deməli, bura 6-dır. Bura olacaq 30 dərəcə. 30 dərəcəli bucaq qarşısındakı katetipetonuzun, deməli, yarısıdır. Bura 3-dür. Onda bura olacaq 3 kökətdə 3. Aha, haşımız oldu 3 kökətdə 3. Artıq mən burada fikir verirsinizsə, yaradıcı təfəkkürdən istifadə edirəm. Baxın, nə isə yaradıram, nə isə bir şey xətlər çəkdim. Onda tapdıq ki, haşımız da oldu nə qədər? 3 kökətdə 3. Sahəni tapanda 18-i 2-yə bölürük. Eləyir nə qədər? 9. 9 vurulsun 3 kökətdə 3. O da eləyir 27 kökətdə 3. Yəni, mən burada yaradıcı təfəkkürdən istifadə etdim. Birin növü olaraq da yenilə prosedural birikdir. Çünki mən burada misal həll elədim. Deməli, aldıq cavabımızı A variantı. Radius 6, bu da 27 kökətdə 3 aldıq sahəndə. Sonra keçək, deməli, 14-cü sualımıza. 14-cü sualda belə bir şey eləyəcək. Deməli, silindr ox kəsiyinin sahəsi S1, oturacağının sahəsi S2-dir. Silindrin, deyir, hündürlüyünü tapan. Necə tapacağım, baxaq. Deməli, burada birinci növbədə mən düsturu yazaram. S1 bərabərdir. Silindrin ox kəsiyi bilirsiniz nədir? Bax, bir dənə şəkil çəkim. Baxın. Silindrin ox kəsiyi, bax, buradır. Bax, bu hissə. Bu silindrin ox kəsiyidir. Onun da sahəsi 2 radius. Baxın, 2 radius vuraq haşdır. S bərabərdir. 2 radius vuraq haş. Buradan da alıram ki, 2 radius vuraq haş bərabərdir. Deməli, 9 kökətdə piyə. 9 kökətdə pi. Sonra 9 kökətdə pi. Bura qədər əla. Daha sonra deyir ki, indi S2 üçün də yazaq. S2-də də bu olacaq birinci. İkincidə də S2 oturacağın sahəsi də dairədən ibarət olduğuna görə S bərabərdir, PR kvadratıdır. PR kvadratı da bərabərdir. Nə verir burada mənə? 25 veribdir. Buradan da alıram ki, radius bərabərdir. Deməli, 5 bölək kökətdə piyə. Kökətdə piyə, əla. Daha sonra gedib nə yazmalıyıq? Düsturumuzda aparaq yerinə qoyaq. Baxın, deyim harada. Və burada yerinə qoysaq, artıq cavabımız çıxacaq. Və burada məndən haş istəyir. 2R, 2 radiusu artıq bilirəm. 5 bölək kökətdə pidir. Baxın, 5 bölək kökətdə pidir. Vuraq haş bərabərdir 9 kökətdə piyə. Burada kökətdə pisini yazıq, daha yaxşı olsun. Bunlar çarpaz vuranda haş bərabər olacaq. Deməli, bədadır bir doğrusu belə yazıq da 10H bərabərdir 9 piyə. H da bərabərdir 0,9 piyə. Və salam. Burada hansı təfəkkürdən istifadə elədim? Məntiqi təfəkkürdən. Çünki heç nə yaratmadım, heç nə qeyri-adi bir şey eləmədim. Normal düsturlardan tətbiq elədim və misalımı həll elədim. Və psixomotor taksonomiyada isə mən burada sizin üçün artıq imitasiya edirəm. Baxın, səsli təlimatlar verirəmsə, bu artıq imitasiyadır. Sonra baxaq 15-ci sualı. Bucaqlardan hansılar kəsişən iki müstəvi arasında bucaq ola bilməz? Kəsişən iki müstəvi arasında bucaq deyirsə, o 90-dan böyük olmamalıdır. Yəni, kəsişən iki müstəvi arasındakı bucaq iti bucaqları nəzərdə tutur. Yəni, bizim kör bucaqlarımız olmamalıydı. Ona görə də götürəcəyik ikincini, sonra dördüncünü, daha sonra 5-ci. Bu 10-cu sinif dərsində də var. Yəni, iti bucaq olmaydı. Bizim orada götürdüklərimiz isə kör bucaqlar idi. Yəni, o ola bilməzdi. Faiz məsələlərini mən, məsəl üçün, özümə məxsus üsulla həll edirəm. Öz strategiyam var. Çünki bu tipdə həll edəndə daha rahat cavab əldə edirəm. Deməli, öz strategiyamla həll edirəmsə, bu metakognitiv bilikdir əslində. Əgər öz strategiyası ilə gedirsə. 70 litr 40%-lidir. Sonra qaynadaraq nə qədər buxarlandırmaq lazımdır? Buxarlananda gedən sudan gedir, duzdan getmir. Dəyişərik duzluq faizi, amma gedən, yəni buxarlanan sudur. Suda 0%-dir. Buxarlandı deyirsə çıxacaq. Məhlulumuz olacaq 70-8 və 50%-lə deyir. Deməli, 70-i vururam 40-a, eləyə 2800. Əslində, faizə 2 dənə məsələ gələcək, 2 və yaxud 3. Çıxılsın 0, onsuz da 0 bilirdik. 3500-50x. Buradan da alıram 50x bərabərdir 700-ə. Buradan da 0-ları silirəm. X bərabərdir nəyə? 14-ə. Deməli, gedən 14 litr yamaş. Sonra baxaq 17-ci sualımıza.
D zooparkda şirin, pələngi, meymunu və zürafənin cücələrinin meyilləri verilmişdir. 22 kq, 20 kq, 16 kq və 18 kq. Bu heyvanların cücələri üçün dispersiyanı hesablayın. Yadınızda saxlayın, meyli hazır nəzir veribsə, meyil əslində meyildir, dispersiya dərsidir. 11-ci sinifdə keçilən bir dərslərdir. Onların da əlavə dərs ayıracam onlara. Rahat mənə meyilləri veribsə, dispersiyanı tapmaq üçün meyillərin kvadratını bölürük həmin saya. Məsələn, 22-nin kvadratı bölü, üstə gəlsin 20-nin kvadratı, üstə gəlsin 16-nin kvadratı, üstə gələk 18-nin kvadratı bölünsün 4-ə. Onu da hesablayacaqsınız, görəcəksiniz ki, cavab 366 alındı. Daha sonra keçək 18-ci suala. D diaqonalları 6 və 8 olan rombun daxilinə çəkilmiş çevrənin diametrini tapın. Rombu çəkirəm. Rombun diaqonalları kəsişir və kəsişmə nöqtəsində yarıya bölünür. Və də rombun diaqonalları perpendikulyardır. Baxın, perpendikulyardır. 6-dırsa bura 3-dür, bura 3-dür, bura 4-dür. Deməli, rombun tərəfi 5-dir. Və mən rombun daxilinə bir çevrə çəksəm, həmin çevrənin diametri, baxın, belə deyək də səliqəsiz çəkdim. Həmin çevrənin diametri elə haşa bərabər olur. Mən də haşı buradan tapa bilərəm. Tərəf vuraq haş, yəni 5 vuraq haş bizim sahəmizdir. Mən başqa cür sahənin diaqonalları hasilinin yarısı düsturundan da tapa bilirəm. Deməli, haş vuraq 5 bərabərdir 24-ə. Buradan da haş bərabərdir 24-ün içində 5 4 dəfə. 4 tam 10'da 8. Yaxşı, haşımız 4 tam 10'da 8 isə məndən diametri soruşur. Elə tapdım da diametri də 4 10'da 8. Radius soruşsaydı 2 10'da 4 idi. Sonra baxaq 19-cu sual. 3 oğlan və 2 qız təsadüfi olaraq bir sıraya düzüldükdə bütün oğlanların yan-yana durması ehtimalı. Baxın, bütün oğlanlar yan-yana durursa, deməli oğlanları skoşluyuruq. Bir bankanın içinə yığırıq, təsəvvür edin. 1, 2, eləyir 3 faktorial. Vuraq 3 faktorial. Nəyə görə? Çünki oğlanların özləri də öz aralarında dəyişim eləyəcəklər. 3 faktorial 6 vur 6, 36. Ümumi, yəni bu mənim belə deyək də əlverişli halımdır. Ehtimalı da tapmaq üçün mən ümumi halı, yəni ümumi hal 5 nəfər isə 5 faktorialdır. Sürətdə də yazıram 36. 120-də 36. İxtisar eləyək. 6-ya ixtisar eləsəm 6. 6-ya ixtisar eləsəm 20. Bunu da ixtisar aparsam 2 aparsam 3. O da eləyir 10-da 3. 10-da 3 qoyuruq harda var? Nə variantıdır bu? Bilmirəm. Elə bu cavab bu da 10-da 3. Sonra, baxaq, A-nın hansı qiymətində aşağıdakı tənliyin 3 müxtəlif həqiqi kökü var. 3 müxtəlif həqiqi kökü varsa, əslində, C bərabərdə 0 olmalıdır. Burada mən birisi hansı məntiqlə yanaşaram. X kvadratı minus 6x bərabərdir 1 minus A. Və burada bir dəfə olduğu kimi açsam, olduğu kimi X kvadratı minus 6x olduğu kimi açsam, deməli, bunu sol tərəfə keçirtsəm, A plus, bunu düzgətmirəm, bir dəqiqə düzələcəm. Belə yazaram, x kvadratı minus 6x üstə gəl 1 minus A bərabərdir 0. Olduğu kimi açası olsam, onsuz da, belə deyək də, onu nəzərə alıb belə elədim. X kvadratı minus 6x üstə gəlsin 1 minus A. Bərabərdir 0 yazsaydım. 3 müxtəlif həqiqi kökü varsa, 3 müxtəlif həqiqi kökü olmalıdır. Bizə də hansı məntiqlə yanaşsaq daha yaxşı olardı. Burada da mən məntiqlə bilirsiniz nə düşünürəm? Nə düşünürəm? 1 minus A, 1 minus A. Kiçikdir 0 götürərəm. Buradan da olacaq A ara qədər 1-dən müsbət sonsuzluğa. Yəni mən bu məntiqlə yanaşdım. Çünki elə qiymətlər verəndə 3 müxtəlif kök olur. Amma modul olmasaydı, C bərabərdə 0 olanda ödəyə bilərdi. Şərhlərə yaza bilərsiniz fikirlərinizi yenə də. Deməli, 21-də nə yazacaq? 21-də deyək ki, funksiya üçün qiymətlər çoxluğunu tapın. Birinci növbədə yazaq ki, yazaq. Deməli, y bərabərdir. Kosinus kvadratı x üstə gəlilsin. 2 katangens x-ı yazaram ki, 2 vurulsun kosinus x bölək sinus x yazaram. Bir tabonda 5 pi isə 270 dərəcədir. Kosinus 270 plus alfada düşür 4-cü rübə. 4-cü rübdə kosinus müsbətdir. Adı dəyişir, olur sinus. Burada yazıram sinus. Əla, bunlar ciddilər. Deməli, bu da kosinus kvadratı x üstə gəlilsin.
2 kosinus x üstə gələk 1. Burada da mən müxtəsər vurmağı görürəm. Kosinus x üstə gəlsin 1-in kvadratıdır. Burada da bir dəfə deməli verəcəyik kosinus x-a bir dəfə 0 verəcəyik. Bir dəfə 0 verəcəyik. 0 versək, daha doğrusu bir dəfə mənfi 1 verək. Mənfi 1 verək. Mənfi 1 verəndə alırıq 0. 0-ın kvadratı zaten 0-dır. Müsbət 1 verəndə həmin aralığı veririk də. Mənfi 1, müsbət 1 aralığını veririk. Müsbət 1 verəndə alıram 1-in üstə 1, 2, 2-nin kvadratı 4. Amma almır işarəsi ilə. Bilirsiniz, niyə almır lan? Çünki kotangens, tangens görəndə mütləq bunu ehtiyatda olun. Yəni, təsəvvür edin ki, minalanmış ərazidir. Nəyə görə? Çünki, belə deyək də, kotangens x nədir? Kosinus x bölü sinus x-dir. Sinusun axı, belə deyək, məsələn, tutalım ki, kosinus 90-da, məsələn deyirəm, sinus məsələn kosinus 0-da 1 alır. Amma sinus 0-da 0 alır axı. Yəni bu şərti nəzərə alırıq ki, məxrəci 0 ola bilməz. Ona görə də almırla götürürük 0,4 aralığı. Sonra keçək 22-ci suala. Deyir, radiusu 4,1 olan kürə mərkəzdən 0,9 məsafədə olan müstavi ilə kəsilmişdir. Alınan kəsiyin sahəsini tapın. Deməli burada bir dənə qəşəng təkrarlayıram bunu. Çəkdim. Radiusu 4,1 olan kürə mərkəzdən 0,9 məsafədə olan müstəvi ilə kəsilib. Bunu yazdıq belə, belə bir şəkildə. Düzürü sayın, biraz səliqəsiz görünə bilər. Bax, məsafə budur. Məsafə budur. Buradan bura, indi şəkildə biraz düzü səliqəsiz çəkmişəm. Bircə deyək, səliqəli çəksəm. Bax, belə çəkək də biraz. Bu tipdə çəkək. Aha, mərkəzdən nə qədər məsafədədir? 0,9. Buraya yazıram 0,9. Radiusu olur 4,1. Aha, indi mən burada Pifaqoru yarada bilərəm. Məsafə də var. Əla. Burada nə edəcəm? Pifaqora görə 4,1-in kvadratından, təsəvvür edin ki, bu radiusu tapmaq istəyirəm. Radius bərabərdir. 4,1-in kvadratından çıxacam 0,9-un kvadratını. O da edəcək 16. 16-dan da çıxacaq 4. Deməli, radius 4-üymüş. Radius 4 isə həmin kəsiyin sahəsini tapanda pi r kvadratıdır da. Deməli, olacaq 16 pi. Cavab oldu. Hansı variantı? Deyəsən, B variantı. Sonra getdik növbəti sualımıza. Növbəti sualda aşağıdakı funksiyanın qiymətlər çoxluğunu tapın. Diqqətlə baxsaq, görəcəksiniz ki, koşu bərabərsizliyi var. Koşu nədir? Koşu deyir ki, ədədin özü ilə tərsinin cəmi, cəminin belə deyək də, qiymətlər çoxluğunu tapmaq istəyir isə ədədi orta, böyüdür, bərabərdir, həndəsi ortadan. Həndəsi ortadan. Lakin biz burada bilmirik ki, x müsbətdir ya mənfidir. Ona görə də iki şərti də nəzər alacaq. İki şərti də nəzər alsaq, mənfi sonsuzluqdan mənfi 2-yə birləşir 2-dən müsbət sonsuzluğa. Bunu nəzər alacaq. Amma üstü funksiya mənfi qiymət ala bilməz. Ona görə də biz burada belə deyəcəyik də, mənfi qiymət almadığına görə, baxın, bunun üstünü götürəcəyik bir dəfə mənfi 2 kimi. Mənfi 2 kimi götürsək, olacaq 1 bölək pi kvadratı. Sıfırdan 1 bölək pi kvadratına. Müsbət 2 götürsək, pi kvadratından müsbət sonsuzluğa. Cavab olurdu C variantı. Yəni, üstü funksiya mənfi qiymət almır. Ona görə də mənfi sonsuzluqdan 1 bölək pi kvadratına götürmür. Yəni, bu variant deyildi. Diqqətli olmaq lazım idi. Keçək 24. Yenə də baxın, burada təfəkkürün hansı növündən istifadə elədim. Məntiqi təfəkkürüydü. Sizin üçün imitasiya elədim. Burada artıq izahlar verdim. Artıq siz buna uyğun digər tapşırıqlarımızı rahat şəkildə həll edə biləcəksiniz. Bu salda bir dənə səhvlik var. Burada 7 yox, 17 olmalıdır. İndi düzəldirəm onu da. Burada mən biraz yaradıcı təfəkkürdən istifadə eləyəcəm. Necə? Yaradacam, nəsə yaradıb kəşf eləyəcəm. Belə bir şey yazıram. Yazıram ki, A kubu üstə gələk. A kvadratı, parçalayıram bunu, üstə gələk A kvadratı, üstə gəlinsin A, üstə gəlinsin 17 A, plus 17 şəklində yazacam. Məxrəcdə isə yazacam, deməli, A kubu minus 2 A kvadratı, üstə gələk A kvadratı, deməli, minus 2 A, üstə gəl 17 A fikir verirsiniz mi? Yaradcılıqla məşğulam burada, yaradcı təfəkkürümdən istifadə edirəm. Bərabərdir. Buradan da belə eləyək, A kvadratını çıxartsam, A kvadratını çıxartsam, yerdə qalacaq A üstə gəl 1. Üstə gəlsin A-nı çıxartsam A plus 1. Üstə gəlsin 17-ni çıxartsam A plus 1 yarandı. Görün nə qəşəng misal oldu.
Gələk məxrəcə baxaq. Məxrəcə də A kvadratını çıxartsam A minus 2. Üstə gələk A-nı çıxartsam A minus 2. Üstə gələk 17-ni çıxartsam A minus 2. Əla, əla oldu, qəşəng oldu. İndi bunları bir yerə yıxsaq. A üstə gəl 1. Yerdə qalır nə? A kvadratı üstə gələk A, üstə gəl 17. Dedik, aşağıya baxaq. Aşağıya da baxanda yaranır nə? A kvadratı üstə gələk A, üstə gələk 17. Vurulsun A minus 2-yə. Əla, bunlar getdilər. Oldu nə? A plus 1 bölünsün A minus 2. Yəni, son cavabımız A plus 1 bölünsün A minus 2. Yəni, bunun cavablarını da 4 versiyasında da atmışıq. Elə oradan da yoxlaya bilərdiniz. A plus 1 bölünsün A minus 2. Qocuray hansı variantdadır? Cavab B variantındadır. Keçək növbəti sualımıza. Aşağıdakı tənliyin köşələr hasilinin ən böyük olması üçün S neçə olmalıdır? Yadınızda saxlayırsınız nəyi? Tənliyin köşələr hasilinin ən böyük olması üçün köşələr bir-birinə bərabər olmalıdır. Ona görə də diskriminant bərabərdir 0 qoyub işləyəcəm. Diskriminantın da qaydası belədir. D bərabərdir B kvadratı minus 4 AC-dir. 36 minus 4 vur 3 vur S bərabərdir 0-a. S də bərabərdir 3-ə. Cavab B variantıdır. Sonra 26-cı sualda sinus 7x üstə gəlsin kosinus 2x bərabərdir mənfi 2 olarsa. Burada nə edəcəm? Hərəsini bir dəfə mənfi 1-ə bərabər edib başlayacağım işləməyə. Və burada mütləq şəkildə özəl durumlar var. Onu nəzərə alacaq. Yazıram ki, sinus 7x bərabərdir mənfi 1-ə. Baxın, sinus 7x bərabərdir mənfi 1-ə. Alınır 7x bərabərdir mənfi pi bölü 2 üstə gəlsin. 2 pi kadı. Haradan bilirəm 2 pi kadı? Çünki 360 dərəcəlik dövrdə bir dəfə alır da mənfi 1-i. Buradan da x alıram bərabərdir. Mənfi pi böl 14 üstə gəlsin pi kadı. Bu birincidir. İkinci halda yadınızda saxlayın. Toplama olanda əbob tapılır. Əçob tapılır. Vurma olanda əbob tapılır. İndi burada toplama işarəsi vardı ya. Mən burada əçob tapacağım. Sonra kosinus 2x bərabərdir mənfi 1-ə. 2x bərabərdir. Kosinus mənfi 1-i pi də alır. Neçə dəfə alır? Pi dəfə alır tam dövrdə. Ona görə dövrə olacaq 2 pi k. X bərabərdir pi bölü 2 üstə gəlinsin pi k. İndi mən lazımdır bunların əçobunu tapmaq. Əçobunu tapanda o mənfi heç nəzərə almayın. Əçob pi bölü 14 ilə pi bölü 2-nin əçobunu tapaq. Deməli, bunların əçobunu tapmaq üçün məxrəcə yazaram burada 7-yə. Baxın, yazası olsam, deməli, pi bölü 14, 180 bölü 14, bir də pi bölü 2. Bunların əçobu olacaq, deyim də sizə, əçobunu tapıram. 7-yə vursam, 14, 7 pi olacaq, deməli, pi bölü 2. Əslində, burada pi bölü 2 olmalıdır. Bunu belə götürək də, bunu unudaq. Pi bölü 2, pi bölü 2. Üstə gəlinsin. Olacaq nə? Pi k. Ən rahat elə budur. Pi bölü 2 üstə gəlsin pi k. Çünki burada ödəməzdir. Pi bölü 2 üstə gəl pi k haradadır? Baxaq. Pi bölü 2 üstə gəl pi k. Baxaq, hansı variantdadır? Bircə dəqiqə. Pi bölü 2. Yəqin ki, o bir variant düşməyib. Olmalıydı. Nə? Pi bölü 2 üstə gəlsin. Əslində, 2 pi k götürməliyik. Əçob tapıram axı. 2 pi k. 2 pi k gedəcək, bəli. Pi bölü 2, bir dəqiqə nəyəsə səhv eləmədim mən. Pi bölü 2 üstə gəlsin pi k. Bəli, pi k olmalıdır. 2 pi k yox, pi k. Pi k olmalıdır, səhv etmirəmsə. Əgər orada hesab səhv eləmədim məncə, pi k olmalıdır. Sonra keçək 27-ci sualımıza. 27-ci sualda mən tənbölən qaydasından istifadə edəcəm. Nəyə görə? Bu tip sual bir dəfə topluda da var idi yanınıza gəlirsə. Amma o sual deyil. Ona oxşar bir sualdır. Tərəfləri 30, 40, 50 olan üç bucaq verilmişdir. Kiçik tərəfə toxunan və mərkəzi böyük tərəfin üzərində olan çevrənin mərkəzinin bu tərəfdən ayrılığı böyük parçanın uzunluğunu tapın. Baxın, baba, bir şey yazsam. Bura alfa, bura alfa, tənböləndir. Bura 30, bura 40. Onda bura olacaq 30K, tənbölənin qaydasına görə. Bura da olacaq 40K. Toplamda edir 70K. 70K bərabərdir 50-yə. K da bərabərdir, deməli, nəyə? 50 böl 70-ə. Bura qədər əla. İndi mənə deyir ki, böyük o tərəfdir. Böyük də OS-dir. Onda yazıram ki, 40 vurulsun 50 böl 70-ə.
Bunlar da ixtisarcı edir. 200 bölünsün 7 alınır. 200-ün içində də 7 neçə dəfədir? Qoy baxaq. 200-ü bölək 7-yə. 2 dəfə 7, 14. 60-ın da içində 7 dəfə 8, 56, 4. Aha, 28 tam 7-də 4. Bir də görək, harada var? 28 tam 7-də 4. Bu da. Bu variant, Y variantı. Sonra baxaq növbəti sualımıza. Növbəti sualda deyir ki, nöqtəsi aprika toxuna nəzərən hansı nöqtəyə keçir? Aprika toxu Z toxudur. Ona toxunmuruq, digərlərini dəyişirik. Mənfi 2, mənfi 7, 10, 15. Yəni, hansının adını çəkirsə, ona toxunmursunuz, ona dəymirik. Getdik növbəti sualımıza. Deyir, şəkildə əsasən ABC bərabər tərəfli üç bucağın tərəfini tapın. ABC bərabər tərəfli üç bucaqdırsa, bura A-dır, bura da A-dır. Deməli, buradan yazacaq nə? Hə, burada vətərlərin çatışma xassəsi tətbiq edəsək daha yaxşı olar. Burada, bura bir dənə X deyəcəm, bura Y deyəcəm. Bir dəqiqə səbirli olaq. Yazacam orada vətərlərin çatışma xassəsini. Yəni, 20 vuraq 5 bərabər X vuraq Y-ə. X, Y bərabər oldu 100-ə. Bura qədər alaq. Sonra, mən buradan nə eləyə bilər? Belə bir qayda var, əgər üç bucaq bərabər yanlıdırsa, bax, bu xətti tapmaq üçün, yəni 20-nin, 20 belə deyək də bərabərdir. Qolları A vuraq A, yəni A-nın kvadratı minus XY. Sanki təmbülən qaydası kimi gedir, amma təmbülən deyək, belə bir qayda var. Burada nə alıram ki, 400 bərabərdir A kvadratı minus XY. XY-imiz də 100-dür. Buradan da alıram ki, A kvadratı bərabərdir 500-ə. Buradan da A-nı alıram nə? 10 kökdə 5. 10 kökdə 5. Məndən nə istəyirdi orada? Tərəfini tapın. ABC bərabər tərəfli üç bucağının tərəfini tapın. Tapdıq da 10 kökdə 5-dir. Sonra gedək növbəti sualımıza, yəni A variantıydı. Növbəti 30-cu sualımızda loqaritmada bilirsiniz ki, toplama olanda əslində deməli, vururlar. Bunları da bir-birinə vursaq, loqaritma kök altında 2 əsasdan bir-birinə vursaq, A kvadratı minus B kvadratı alınacaq. Yəni, kosinus kvadratı alfa minus sinus kvadratı alfa. Yəni, kosinus kvadratı pi böl 8 çıxılsın sinus kvadratı pi böl 8. O da kosinus 2 alfa deməkdir. Yəni, kosinus pi böl 8 vuraq 2. Kosinus pi böl 4 deməkdir. Kosinus pi böl 4-də də nə alacaqdır? Kök altında 2 böl 2 alacaqdır. Yəni, yazıram bura onda. Loqaritma kök altında 2 əsasdan kök altında 2 böl 2 verir bizə. Buradan da belə bir şey yazacağım. Deməli, kök altında 2 böl 2-ni irrasionallıqdan azad eləsəm, eləcə 2 bölək kökdə 2 vur 2. Bu da 1 bölək kökdə 2 deməkdir. Bunu da belə yaza bilərəmmi ki, loqaritma kök altında 2 əsasdan 1 bölək kökdə 2-ni kök altında 2 üstü mənfi 1 yazadır. O mənfi 1-i də qabağa atsam, bunlar getdi. Yerdə də qalır nə? 5 üstü mənfi 1, o da 5-də 1 deməkdir. Yəni, cavab olacaq 0 tam 10-da 2. Keçək növbəti sualımıza. Deyir, 2 yeşikdə saxlan 440 kq meyvənin 20% almalıdır. X-i yeşikdən 8% alma, ikinci yeşikdən, bu birincidir, burada düşmüyübdür. Birinci yeşikdən 8% alma, ikinci yeşikdən isə 30% alma satılıbsa, ikinci yeşikdən neçə kilogram meyvə satılıbdır. Burada sistem təliyi də qura bilərik, amma sistemsiz də getmək olar. Birinci yazaq, 420-nin 20%-ni tapaq, 420-ni bölürəm 5-ə. 20%-i 5-də 1-i deməkdir də. Eləyir hər şəhət 8 kilogram, bura qədər əla. Sistemi quracaq, birinə x deyirəm, birinə y deyirəm. X üstə gəl y, 440-dır. Daha sonra deyir ki, 8%, x vuraq 8 böl 100, üstə gəlsin y vuraq 30 böl 100. Nə verir bizə? 88 verir. Əla, bu sistemi həll eləsəm, deməli, hər tərəfi vursam 4-ə, 4-ə vursam, eləyəcək nə qədər? Deməli, 4-ə vursam, 4x, üstə gələk 4y, bərabərdir 1760-a. 1760-a. Buradan da hər tərəfi, deməli, belə deyək də, 8x-dir, 30y-dir. Deməli, buna da ixtisar aparsaq, 4-ə vursaq, olacaq 4x, üstə gələk 15y, daha birbaşa 100-lə apardım onu. 15y bərabərdir 4400-ə. Heç nə, bu sistemi həll etmək lazımdır.
Buradan da tərəfə çıxsaq, alacaq ki, 11y bərabərdir. 4400-dən də 1760-ı çıxsaq, 2640 eləyəcək. Y də bərabərdir 240. Birini 240 alıram, o birini də alıram. Nə qədər vermişdi? 440 idi də. O birini də 200 alıram. Deməli, biri 200-dür, biri də 240-dır. Mən də nəyi soruşurdu? İkinci yeşikdən. İkinci yeşiyə mən nə demişdim? Deməli, deyəsən, y demişdim. Cavab olacaqdır 200. 200. 200 yox. Orada 240. Hə, mən y demişdim. 240-dır. Y variantı. Çünki o biri yeşiyi soruşsaydı, hə, 240 idi. Başqa bir dənə də yol deyə bilərəm əslində. Heç sistemdən çox uzağa getməzdik. Biri x-dır, o biri 440 minus x-dır. Birinin demir 8%-i. Taparam bunun 8%-ini. Vur 8 bölü 100. Sonra bu birinin də 30%-i. Vur 30 bölü 100. Nəticədə nə qədərdir? 88 kilo. Bu ilə demək olardı sistemsiz. 32-yə baxaq. Deyir ki, evin hansı qiymətində aşağıdakı çox hədini x minus m 2 hədisində böldükdə qalıq 4 olar. Qalıq 4 olar deyirsə, x minus m bərabər də 0 qoyuruq. X bərabər də m-ə. Aparam, harada x görsəm, yerinə m qoyub 4-ə bərabər eləyəcəm. Yəni, qalığa. Belə deyək də, qalığa bərabər eləyəcəm. İndi yazıram 4m kvadratı, üstə gələk 6m minus 6 bərabərdir 4-ə. Buradan da alıram 4m kvadratı, üstə gələk 6m, deməli, minus 10 bərabərdir 0-ə. Buradan da yazıram d bərabərdir b kvadratı, 36 minus 4 ası, minus 4 vuraq 10, vuraq 4. O deyir nə qədər? 196, 196-dan da 14 çıxır. Tənliyin birinci kökünü tapanda mənfi 6, deməli, plus 14 bölək 4 vuraq 2, nə qədər edir burada? Mənfi, müsbət 8 böl 8, birində alıram 1, o birində də alacağım mənfi 6 minus 14 böl 8. Mənfi 20-ni də 8-ə böləndə mənfi 2.5 cavab C variantıdır. Geçsək növbəti 33-cü suala. 33-cü sual da çox rahat sualdır. Müxtəsər vurma düsturunu görməliydiniz burada. 56 səyyənsin 44-ün kvadratı düsturudur. O da eləyir nə qədər? 100. 100-ün kvadratının da natural bölənlərinin sayını tapanda 100-ü yazaram 4 vuraq 25 kimi. 2-nin kvadratı vuraq 5-in kvadratı. Bu da kvadratı var idi. Olacaq 2 üstü 4, vuraq 5 üstü 4. Natural bölənlərin sayı düsturu A plus 1, B plus 1, C plus 1-dir. Ona görə də burada olacaqdı 5 vur 5, 25 dənə natural böləni var. Keçək növbəti sualımıza. Deyir, həcmi 216 olan kubun səthinin açılışında rəqləmiş hissənin sahəsini tapın. Əgər həcm 216-dırsa və bərabər də A kubu 216-ya, buradan da A-nı alırıq 6. Əgər tərəf 6-dırsa, baxın, burada 6-dır. İndi burada qəşək düz bucaqlı üç bucaqlar var. Bir düz bucaqlı üç bucağın sayəsi 6 vur 6 bölü 2-dir. Yəni 18. 3 dənə bundan olduğuna görə 18-i də vurursunuz 3-ə. O deyir nə qədər? 54. Yenə də məntiqi təfəkkürdən istifadə elədim. Cavab B variantıydı. 35-ci sualda deyir, aşağıdakı binomun açılışında alınan rasional hədlərin cəmi neçədir? Rasional hədlərin cəmi. Aha, indi burada biz biraz bir şey yaratmalıyıq. TK-yla necə edərəm? Amma belə bir şey də var. Baxın, kombinzon, birinci növbədə başlayaram. Kombinzon yazaram 6-dan 0-a. Üçüncü dərəcədən kök altında 2 üstü 6. 6 minus 0, 6-da axı. Vurulsun, kök altında 3, minus kök altında 3-dür. Üstü 0. TK-yla gedirəm. Üstə gələk, bir də axırıncı həddi nəzərə alıram. Kombinzon 6-dan 6 vurulsun. 3-cü dərəcədən kök altında 2 üstü 0. O da vurulsun. Mənfi kök altında 3 üstü 6. TK ilə gedirəm müəllimlər. TK düsturu ilə. Və buradan da alıram ki, nə alacağım? Deməli, kombinzon 6-dan 0-a. Bunun kvadratı neçə alıram? 6, 2, buradan aldım 4. Birincidən 4. O birindən də alıram 27. Cavab oldu nə qədər? 31. Heç yox. 31 dənə həddir. Yəni, bir kombinzon 6-dan 0-ı, bir də kombinzon 6-dan 6-ını düşünmək lazım idi rasional hədlər üçün. Keçək 36-cı suala. 36-cı sualda deyir, ədədində rəqəmlərin yerini dəyişməklə alınan 6 rəqəmli ədədlərin neçəsi 4 rəqəmi ilə başlayır. 4 rəqəmi ilə başlayırsa 4-ü bura spot deyirəm. Yerdə qalır neçə rəqəm? 5 rəqəm.
5 rəqəm qalır. Bax, bu 4-ü spotladım. Olacaq nə? 5 faktorial bölünsün. Təkrarlanan 3 ədəd var. 3 faktorial. Orada da alırıq. Deməli 4 vur 5, 20 dənə sual. Keçək 37-ci suala. Şəkildə 5 paralel düz xətt var. A nöqtəsindən çıxan 5 şüa ilə kəsilmişdir. Şəkildə neçə ədəd trapesiya var? Neçə dənə xətt görürəm? Trapesiya üçün mənə 2 dənə xətt aşağıdan, 2 dənə də soldan lazımdır. 5 dənə. Kombinzon 5-dən ikisini seçərəm. Bax, buradan bu xətlərdən ikisini seçərəm. İkisini də buradan seçsəm trapesiya alınır da. Burada da neçə dənə var? 1, 2, 3, 4, 5. Aha. Kombinzon 5-dən 2. Vıraq kombinzon 5-dən 2. Kombinzon 5-dən 2 nə qədər eləyir? 5 faktorial bölünsün. 5 minus 2, 3 faktorial. Vıraq 2 faktorial. 10. Cavab oldu 10 vur 10, 100. Bəli. A variantı. Sonra keçək 38-ci suala. 38-ci sualda şəkilə əsasən tangens tetanı deyir. Tapın. Tapaq da. Gedək qaç. Şəkili bir dəfə sol tərəfə verək. Daha rahat olsun bizim üçün. Burada nə edəcəm? Birinci növbədə burada bir dənə, məsələn, x desəm daha rahat işləyə bilərəm də. Mənə gəlir. Tangens alfa plus beta ilə gedərəm. Belə eləyək. Burada bir dənə, nə bilim, qamma deyək, bir şey deyək, beta deyək. Fərqi yoxdur. Burada bunu yazsaq, görərik ki, tangens, bu gördüyümüz, məsələn, olsun x. Nəyə bərabərdir? Buradan tangens beta daha doğrusu. Tangens beta bərabərdir. İti bucaq qarşıdakı katetin digər katetə nisbəti. 3-ü bölürük 1-ə, eləyir 3. Sonra tangens teta plus beta. Bunu alırıq 5 bölək 1, yəni 5 eləyir. Sonra buradan tangens, mən tapacağım, teta üstə gəlsin beta. Bilirəm, axı 5-dir. Bunun açılışı olacaq nə? Tangens teta üstə gəlsin tangens beta. Bölünsün 1 minus tangens teta vurulsun tangens beta. Bərabərdir 5 olduğunu bilirəm. Bəli. Onu yerinə yazıram. Hər şeyi yerinə yazacağım. Deməli, yazıram tangens teta. Üstə gəlsin tangens beta almışam 3. 3. Bölünsün 1 minus. 1 minus. Deməli, tangens teta vurulsun. Tangens betamızda neçə idi? 3. Əla. Bərabərdir 5-ə. Bunu da çarpaz şəkildə yazası olsam, çarpaz şəkildə yazası olsam, olacaqdır nə? Tangens teta üstə gəlsin 3. Bərabərdir 5. Çıxılsın. Vurub açanda 15. Tangens nə? Teta. Buradan da alınır ki, o tərəfə keçirtsəm, alınacaq nə qədər? Deməli, 16 tangens teta. Bərabərdir. 5-dən 3 çıxsam 2. Tangens teta bərabərdir. 2 bölək 16-ya. O da eləyir nə qədər? 8-də 1. Həla. Bu da belə. Yəni, qeyradi yenə də burada üsul yox idi. Cavab desin A variantıdır. Sonra keçirik 39-cu sualımıza. 39-da A vur B-nin törəməsidir. Burada sinus 2x-ın törəməsi olacaq 2 kosinus 2. Belə deyək də. Sinus 2x-ın törəməsi kosinus 2x-dır. 2x-ın da törəməsi 2-dir. Vurulsun sinus 2x. Üstə gələk, birinci vuraq, yəni sinus 2x vurulsun ikincinin törəməsi. Yəni sinus 2x-ın törəməsi də kosinus 2x-dır. Düsturu tətbiq edib, aparıb yerinə pi bölə 6 qoyacam. 2 vurulsun kosinus 2 vuraq pi bölək 6. Vurulsun sinus pi bölək 6. Üstə gəlsin sinus 2 vuraq pi bölək 6 vurulsun kosinus pi bölək 6-ya. Əla. Bura qədər əla. İndi gəldi. 2 vurulsun kosinus deməli 60 dərəcədə alır 2-də 1. Sinus 30 dərəcədə alır 2-də 1. Sonra üstə gəlinsin. Sinus 2 ilə 6 getsə pi bölü 3. Sinus 60 dərəcədə alacaq kök altında 3 bölü 2. Vurulsun sinus. Bu birində nə idi burada? Sinus pi böl 6. 30 dərəcədə də alır. Kosinus deməli 30 dərəcədə kök altında 3 böl 2. Əla. Bu ilə bu getdi. Cavab oldu 2-də 1. Üstə gəlsin 4-də 3. Bunu da eyni məxrəcə gətirsək 2-yə vursam 4-də 2. Cavab oldu 4-də 5. 4-də 5. Hansı variantdır? Hansı variantdır? Cavab Y variantı. Sonra 5 uşaqlı ailədəki uşaqların 3-ünün oğlan, 2-sinin qızı olması. Yadınızda saxlayın, bu tiplər Bernoulli sınağına gedir, çıxır. Cinsiyyət məsələsi olanda oğlan, qız, bir də qəpik məsələlərində
Bernoulli-dir və onların ehtimalı 2-1-dir. İndi nə edəcəm mən burada? 5 uşaqlı ailədə kombinzon 5-dən 3. Oğlanları uğur böcəyi götürürəm. Deyəcəksən az məmə, niyə qızı götürmürsən? Nə fərqi var ki? Oğlanın ehtimalı 2-1 idi. Neçə dəfə oğlan dünyaya gələcək? 3 dəfə. Qızın ehtimalı 2-1-dir. Neçə dəfə qız dünyaya gələcək? 2 dəfə. Buradan da kombinzon 5-dən 3 bizə verəcək 10. Vurulsun 2-1-in kubu 8-1, vurulsun 4-1. Burada da ixtisar aparanda görəcəksiniz ki, alındı 16-5. Növbəti sualımız 41-ci sualdır. 41-ci sualda deyir ki, bunun maksimum qiymətini tapın. A birləşir B. Maksimum qiyməti, mən düşünürəm ki, bunlar heç bir-birinə belə deyək ki, kəsişməsi yoxdur. Maksimum olur 5 + 15 = 20. Minimum da isə düşünürəm ki, kəsişmələri var. Yəni 15-dən 5-in çıxaram. Yəni belə deyək ki, 5 çoxluğunun içində 5 element varsa, burada da olur 10 dənə. 20 + 10 o da eləyir 30 dənə. Keçək növbəti sualımıza. İkinci görkəmli limitdir. Mən burada yaradıcılıqla məşğul olacağam. Limit x yaxınlaşır sonsuzluğa. Yazaram burada x üstə gəlsin 3, bölək x plus 3, üstə gəlsin x plus 2, daha doğrusu 2 bölünsün x plus 3. Belə bir şey yaradaram. Üstə də 3x plus 2 yaradacam. Bax, gördünüz mü? Burada 1 üstə gəlsin yaradıram. Mən indi bunu məsələn öz yöntəmimdən deyəcəm. Mən indi bunun tərsini yazsam sürətə, sürətə bunun tərsini yazsam, məsələn, x + 3 / 2-ni yazsam sürətə. İndi siz mənə deyəcəksiniz ki, ay Arzu müəllimə, bəs burada 3x plus 2-dir. Onda mən belə bir şey deyirəm. Deyirəm ki, 3x plus 2-ni görəsən, nəyə vursam? Yox, belə deyək. X plus 3 böl 2-ni nəyə vursam? Yazıq bilik. Alaram 3x plus 2. Bax, bunu düşünürəm. Çünki mən burada bunu yaratmalıyam ki, yəni, belə deyək, ikinci görkəmli limitdə mən bir iş görmüşəm, axı tərsini yazmışam, axı burada 3x plus 2 də deyərlər ki, haradan almışam bunu? Bunu yaratmalıyam. Və mən düşünürəm ki, x plus 3 böl 2-ni nəyə vursam, 3x plus 2-ni alaram. Və buradan da y-i tapıram ki, 3x + 2 bölünsün x plus 3 böl 2-yə. Bunu da böləndə olacaq x plus 3, sürətə də qalxır 2. Aha, deməli y bərabər olacaq, bax, vuruna qüvvət yox. 6x plus 4 bölünsün x plus 3. Aha, deməli mən belə bir şey alıram. Y üstündə 6x plus 4 bölünsün x plus 3. Y-də yaxınlaşmırdı sonsuzluğa. X-a bölürəm. X-a bölsəm, baxın, bu getdi. Burada 1 qalır. Bu 0-a yaxınlaşdı, bu da 0-a. Cavab oldu y/6. Yəni, mən bir sözlə bunu həmişə bu tipdə edirəm. Yaradıram o həmin şeyi. Birinci 1 plus halına gətirirəm. Sonra düşünürəm ki, məsələn, 2 bölünsün x plus 3 deyil. Tərsini yazıram, yəni üstündə. X plus 3 böl 2. Amma mən görürəm ki, burada başqa bir şey idi axı. Və düşünürəm ki, görəsən, bax, bu x plus 3 böl 2-ni nəyə vursam, 3x plus 2 alaram. Ondan sonra başlayıram hərəkət etməyə. Sonra baxaq 43-ə. 43-də variantda problem var. Variantlarda problem var. Gedişdə problem yoxdur. Amma indi deyəcəm sizə, variant səhvliyi var orada. Deməli, burada bilməliyik ki, birinci növbədə sekans alfa nəyə bərabərdir? Kosekans alfa nəyə bərabərdir? Deməli, yazıram bir-iki növbədə tangens, deməli, x bərabərdir sinus x bölünsün kosinus x-a. Yaxşı, bu əla, bunu yazdıq. Daha sonra cos sekans x yazaq ora cosekans x sekans x bərabərdir 1 bölünsün sinus x-a. Bu da əla. İndi verilənləri yerinə yazacaq. Bir də sekans alfa sekans x yazaqla 1 bölünsün kosinus x deməkdir. Bunları yerinə yazanda görürəm ki, bax, birinciyə baxın. Birincidə olacaq tangens x deyil. Tangens x yazanda sinus x bölək kosinus x çıxılsın, kosekans x-da olacaqdır 1 bölünsün sinus x, 1 bölə sinus x bərabərdir. Deməli, olacaq, ortaq məxrəcə gətirsəm, ortaq məxrəcə olacaq kosinus x, vuraq sinus x və buradan da alıram ki, sinus x, sinus kvadratı x minus kosinus x. Əla, bura qədər əladır.
Daha sonra ikincidə alınacaq kotangens x-i yazıram. Kosinus x bölünsün sinus x. Sinus x çıxılsın 1 bölək. Sekans x-imiz də nə qədər idi? 1 bölək kosinus x. Bunları çıxıram. Bərabərdir. Ortaq məxrəcə gətirsəm sinus x, kosinus x, kosinus kvadratı x minus sinus x. Bunlar da əla. İndi bunlar da bir-birinə böləndə. Baxın, bunlar gedir. Yerdə qalır sinus kvadratı x minus kosinus x bölünsün. Kosinus kvadratı x minus sinus x alınır əslində. Belə alınmalıdır cavab. Amma variantlarda bu yoxdur. O bizim köçürmədə saf olub. Amma ki, buradan da bəlkə də nəsə bir şey çıxartmaq olardı. Amma cavab budur əslində. Baxın, budur. Sonra gedək 44. Yəni, orada sizin əgər bu yoluna getmişsinizsə, heç bir probleminiz yoxdur. Yəni, problem o variantlardaydı. Burada belə bir şey eləyəcəm. Yazaram ki, deməli, tərsini yazaram. Bunların tərsini yazaram. Yazaram A bölək BC bərabərdir 4-də 1-ə. B bölək CA bərabərdir 2-də 1. Sonra C bölək AB bərabərdir 3-də 1 yazdım. Sonra yazıram ki, baxın, buradan kvadrata yüksətsəm, alaram ki, baxın, bunları tərəf-tərəfə vursam, bir dəqiqə, buradan nə gediş eləyə bilərəm? Hər tərəfi ABC-yə vuraram. Baxın, A kvadratı bərabərdir 4-də 1 ABC yazaram. Sonra hər tərəfi ABC-yə vuranda olacaq B kvadratı bərabərdir 2-də 1 ABC. Bu da əla. Hər tərəfi ABC-yə yenə vursam, burada olacaq C kvadratı bərabərdir 3-də 1 ABC. Əla. Buradan da alıram ki, A kvadratı üstə gəl, B kvadratı üstə gəlsin, C kvadratı bərabərdir. Bunlar yazası olsam. Aha, deməli, bunları ortaq vurğu kimi çıxartsam, 3 üstə gəl, 6 üstə gəl, 4. Eyni məxrəcə gətirək də bunları. Vuraq ABC, bölək 12, eyni məxrəcə gətirmişəm, bölək 12. Bərabərdir 12-də 13 ABC-yə. Oradan da alıram ki, bunlar bir-birinə vuranda. 12-də 13 vur 24, o da nə qədər edir? 26-ya. Və mən burada A vur B vur C-nin 24 olduğunu tapa bilirəm. 24 olduğunu. Belə yazaq da, əslində necə tapacam deyim sizə. BC bölək A vurulsun CA bölək B. Vurulsun AB bölək C. Bunlar da bir-birinə vuranda alıram 24. Yaxşı, bunu bilirəm 24. Bunu bildim 24. Və burdan da belə bir şey olarmı ki, mənə nə istəyir? A üstə gəl, B, aha. Burdan da alacam, deməli, nə? Bir dəqiqə. Yox, burdan da əslində elə 26-nı almışam. Almışam, baxın. 12-də 13 vur 24. 2-lər getdi 26. Almışam əslində. Bunu da buradan yaratdıq. Getdi. Cavab oldu. Nə? Y variantı. Amma başqa bir yol da var bunun üçün. Başqa bir yol biz sizinə yaza bilərik. Başqa yolu belə yaza bilərik. Əslində, mən bunları tərəf-tərəfə vurub buradan da kəşf edə bilərdim. Məsələn, baxın. BC bölək A vurulsun. CA böl B vurulsun. AB böl C bərabərdir. 4 vur 2 vur 3. Və buradan da işləmək olardı. Bunu seçmək olunanda getmək olardı. Yenə də gəlib həmin cavabı alacaqdıq. Çünki orada A kvadratı üstə gəl, B kvadratı üstə gəl, C kvadratın bir düsturu var. Ay, daxı A üstə gəl, B üstə gəl, C-nin kvadratı bərabərdir. Əslində A kvadratı üstə gəl, B kvadratı üstə gəl, C kvadratı yadınıza gəlirsə, üstə gələk 2AB, üstə gəl 2AC, üstə gəl 2BC. Bu düsturu tətbiq eləyib də tapmaq olardı. Məncə bu daha yaxşı olardı. Sonra 45-ə baxaq. 45-də ortaq vurğu çıxardacağam. 2-də 3-ü çıxartsam, yerdə qalacaq 1 üstə gəlsin, 2-də 1 üstə gəlsin, deməli 3-də 1 üstə gəlsin, deməli 50-də 1. Əla, bu sürət üçündür. Məxrəzdə də 3-də 1-i çıxartsam, 1 üstə gəlsin,
2-də 1, üstə gəlsin 3-də 1, üstə gəlsin nöqtə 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 50-də 1. Bunlar da ixtisarca etdilər. Nəsələn 2-də 3-ü bölürük 3-də 1-ə. Yəni vururuq 1-də 3-ə. Cavab eləyir nə qədər? 4.5, yəni Y variantı. Məntiqi təfəkkürdən yenə istifadə elədim. 46-cı sualda diqqətli olun. Əgər hər hansı bir ədədə bərabərsə, bu tip sual elədim müəllim kitabında da var. Yəni gətirin bura altını yazın. 4 üstə gəlsin 6 bölə x bərabərdir 6-ya. 6 bölə x bərabərdir 2-yə. Buradan da x-i alırıq 3. Cavab 3 idi. Növbəti sualımıza baxaq. Növbəti sualımız hansıdır? Aha. Deyir ki, 2x minus 3y minus 12 bərabərdir 0 düz xətti və koordinat toxlarının əmələ gətirdiyi üç bucağın perimetrini tapın. Buradan yazacağım 2x minus 12 bərabərdir 3y-ə. Hər tərəfi 3-ə bölsəm, olacaq 2x böl 3 minus 4. Və buradan biri siz necə eləyək? Birinci x-ə 0 deyək. X-ə 0 desə, y-imiz mənfi 4 eləyəcək. Y-ə 0 desəm, Y-ə 0 desəm, x-ımız olacaq, bircə dəqiqə 0 deyim, 2 bölə, 2x böl 3 minus 4. Buradan da alacağım 12, x-ə alacağım 6. Baxın, y-ə 0 desəm, x-ə alacağım 6. Gətirib koordinat toxunda bunları quraq, koordinat şəbəkəsində quraq. Deməli, olacaq 0, mənfi 4. X-ın 0, y-ın mənfi 4 yeri haradır? Quraq onu. Mənfi 4, qoburda olsun. Mənfi 4, 0. Bir də 6, 0. Bax, buralardır. Baxın. Bura 4-dür. Buradan bura 6-dır. Pifagora görə də 4-ün kvadratı 16. Üstə gəl 36. Nə qədər edir? 52. Kök altı 52. Burada olur 2 kökdə 13. Üç bucağın perimetrini istəyir. 4 üstə gəl 6 üstə gəlinsin. Nə? 2 kökdə 13. O da edir cavab 10 üstə gələ 2 kökdə 13. 10 üstə gələk 2 kökdə 13. Haradadır? 2 kökdə 13 olmalıdır. Qoy görüm. Hə, burada variant səhvi var. Bircə dəqiqə yoxlayın bunu. 10 üstə gəlsin 2 kökdə 13 olmalıdır. Variantımızda problem var bizim. Çünki orada, baxın, bircə dəqiqə, bircə dəqiqə, bircə dəqiqə. 10 üstə gəlsin 2 kökdə 13 olmalıdır. Baxın, burada 13 olmalıydı. İndi düzəldərəm onu da testdə. Aha. Daha sonra keçək növbəti sualımıza. Növbəti sualımız deyir 2 minus 2 kök kompleks ədədini trigonometrik şəkildə yazın. Trigonometrik şəkildə yazması üçün biz bilirik ki, düsturumuz nədir? R vurulsun, kosinus fi üstə gəlsin, isinus fidir. R-i tapmaq üçün R rahatdır. 2-nin kvadratı üstə gələk 2-nin kvadratı. Eləcə kök altı 8. Kök altı 8 də 2 kökdə 2-dir. Bura qədər ala. Tanges alfanı tapaq. Tanges alfa bərabərdir 2 bölə 2. Mənfi 2 bölə 2 eləyir, müsbət 1. Tanges 1 alır, pi böl 4-də. Lakin, rüblərə diqqət eləsəz, görərsiniz ki, y-in mənfisi x-in müsbəti hara düşür? Bax, 4-cü rübə. 1-ci rübdə olduğu kimidir. 2-ci rübdə pi minus alfadır. 3-cü rübdə pi plus alfadır. 4-cü rübdə 2 pi minus alfadır. Ona görə də biz 2 pi-dən həmin pi böl 4-ü çıxmalıyıq. Həmin pi böl 4-də çıxanda 4-də eləyəcək 7 pi. 4-də 7 pi bizim oldu nəyimiz? Fi bucağımız. Fi bucağı bərabərdir 4-də 7 pi. Deməli ki, kökdə 2 vurulsun kosinus 4-də 7 pi. Üstə gəlsin isinus deməli 4-də 7 pi. Oldu variantı. Sonra baxaq növbəti 49-cu sualımıza. Maşallah, hoca bitiririk. 49-cu sualda deyir ki, 36 pi kvadrat santimetr. Kürə mərkəzində bir tərəfdən aralarındakı məsafə 2 cm olan 2 paralel müstəvi kəsilmişdir. Alınan kəsiklərin, yox, bizə də 49-u hələ mən izah elədim ki, 49-u qoyun izah eləyim, sonra keçim o birinə. 49-da belədir. Deməli, deyir ki, nəyək burada? Apar pi böl 4-ü qoysaq, 0-a çevirlər, o da olmaz. Gəlin, lopitalıyaq. Lopitallamaq nədir? Sürətin törməsini ayrı tapırıq, məxrəcin törməsini ayrı. Yəni, orada düşünməyin ki, U böl V-nin törməsi kimi eləyirəm. Yox, elə deyil. Sürətin törməsi olacaq. Kosinus X-in törməsi mənfi sinus 2X-dır. Baxın, kosinus 2X-in törməsi. Vuraq 2. Qoy, bu 2-də gəlsin bura. Vuraq 2. Bölünsün. Kök altı 2 bu əmsaldır. Bundan işimiz yoxdur. Kosinus X-in də törməsi sinus X-dır. Özdə mənfi ilə. Qabağa atdıq. Bərabərdir. Bərabərdir. İndi aparaq yerinə qoyaq. Mənfi 2, 2,
deməli sinus 2 vuraq pi böl 4. Əla, bu oldu birinci sürətimiz. Sürəti yerinə qoyub tapıram da. Pi böl 4 eləyəcək. Pi böl 4-ü 2-yə vuranda pi böl 2 sinus 90-da 1 alır. Burada aldıq mənfi 2. Birincidən mənfi 2. Məxrəcdən də mənfi kök altında 2 vurulsun sinus yıxıl. Sinus pi böl 4-də alır kök altında 2 böl 2. Kök altında 2 böl 2. Buradan da alırıq nə qədər? Mənfi 1. Bunlar da bir-birinə böləndə, mənfi 2-ni mənfi 1-ə böləndə müsbət 2 eləyir. Cavabımız 2. Yəni, loptallayırdıq. Lazım gəlsə, 5 dəfə də loptallamaq olar. Yəni, tam məqsədimizə çatana qədər loptallayıb işləyə bilərik əslində. Sonra, 50-ci sualda deyir ki, 50, burada sual bir səhv götürüb. Kürə mərkəzindən bir tərəfdə aralarındakı məsafə 2 olan 2 paralel müstəvi keçirilmişdir. 2 paralel müstəvi keçirilmişdir. Deyir ki, indi burada bir tərəfdə aralanış məsafəsi olan 2 paralel müstəvi kəsilmişdir. Alınan kəsiklərin sahələri aşağıdakı kimi olarsa, yəni 36, bu bura səhv düşübdür. 36 və 64. Gedək indi şəkli çəkək. Şəkli çəkək. Bir dəqiqə. Şəkli çəkək burada. Çəkirəm. Buradan bir dənə, balaca bir dənə kəsik. Buradan birini çəkək. Lap böyüyümüz də buradır. İndi şəkilim biraz qəribə çıxdı. Bax, bu da bura. Əla, bu da bura. İndi buradan da deyir ki, bunların arasındakı məsafə. Bunların arasındakı məsafə 2-dir. Əgər birinin sahəsi 36-dırsa, deməli radiusu 6-dır. Buradan bura 2-dir. Radiusu 6-dır. Bura yazıram 6. Bu birinin radiusu 8-dir. Bura yazıram 8. Nəyə görə sahəsi 64-dür axı. Buradan burada x deyirəm. Mən bilmirəm başqa heç nə. Və mən başlayacağam. Deyir ki, alınan kəsilən sahələri aşağıdakı kimi olarsa 36-64. Və mən buradan radiusu bilmirəm. Yəni böyük kürənin radiusunu bilmirəm. İndi qəşəng buradan pifaqorlar yaradacağam. Bax belə. Bir dənə də pifaqoru burada yaradacaq. Gözlüyü sarı rənglə qeyd edeyim. Onsuz da radiusu da nə dəyişəcək ki? Bax, burada. Deməli, birincidə yazacağım ki, pifaqora görə radiusun kvadratı minus x-in kvadratı bərabərdir 60-dır. İkinci üçün yazacağım ki, radiusun kvadratı, lax böyük üçün deyirəm, radiusun kvadratı çıxılsın x plus 2-nin kvadratı, o da bərabərdir nəyə? 36-ya. Buradan da alıram ki, deməli, mənfi, belə deyək də, mənfi x kvadratı, yaza bilərəm də bunu. Yazaram, bəli, bərabərləşdirib yazmaq olar. Bərabərləşdirəcəm bunları bir-birinə. Bərabərləşdirsəm, olacaq radiusun, gəlin belə yazaq da, radiusun kvadratı bərabərdir 64 minus x kvadratı. Bu bir tərəfdən də radiusun kvadratı bərabərdir 36 plus x plus 2-nin kvadratı. Bunlar bərabərləşdirəsi olsam, bərabərləşdirəndə alınacaq ki, yəni bərabərləşdirirəm, tərəf-tərəfə çıxanda 64 çıx 36 eləyəcək 28. 28 bərabərdir. Mənfi x-ın kvadratı, deməli, birbaşa yazıram da, dayı bunu uzatmıram. Üstə gələk x, belə yazaq da qoyur, lap çaşdırıcı olmasın. 28, bir dəqiqə, x üstə gəl 2-nin kvadratı, aşağıdan yuxarına çıxmaq olardı. X plus 2-nin kvadratı minus x kvadratı bərabər 28. Daha o, mənfi müsbət olardı işlədik. Buradan da alınır ki, a kvadratı minus b kvadratı düsturudur. X üstə gəl 2 minus x, vurulsun x üstə gəl 2 plus x. Bərabərdir 28-ə və bunu məntiqdən də tapa bilərik ki, x bərabərdir burada 6-ya. Məndən nə istəyir? Kürənin səthinin sahəsini istəyir. X 6-dırsa, orada olacaq artıq radiusun kvadratını tapmaq istəyirəm. Aha, radiusun kvadratını tapmaq istəyirəmsə, onda belə olacaq. Radiusun kvadratı minus, baxın, 36 bərabərdir 64-ə. Radiusun kvadratı bərabərdir 100-ə. Radius da bərabərdir 10-a.
Mənə nə soruşur da? Kürənin səthinin sahəsi. Kürənin səthinin sahəsi düsturda S bərabərdir 4 pi r kvadratıdır. Oradan da alıram ki, 4 vurulsun pi vurulsun 100, o da eləyir deməli 400 pi. Bura qədər müəllimlər, bu bizim riyaziyyatımızdır. İndi keçirik nəyə? Burada mən əslində deməli sizin üçün imitasiya elədim. Çünki səsli təlimat idi. Keçək indi kurikulum hissəsinə. Baxaq görək kurikulumda nədir? Deyir, məntiqi təfəkkürə aid olan fikri müəyyən edin. Biz bilirik ki, təfəkkürün növləri hansılar idi? Tənqidi təfəkkür, məntiqi təfəkkür və yaradıcı təfəkkür idi. Deməli, məntiqi təfəkkürə aid olan fikir burada mahiyyətini, mənasını ifadə et, ideyanı müəyyən et, nəticə çıxar, ümumiləşdir. Bu məntiqi təfəkkürə aiddir. Bəli. Sonra gedirik ikinci sualımıza. Deyir, alt standarta aid olan fikirləri müəyyən edin. Alt standart. Deyir ki, baxaq, alt standarta aid benchmark adlanır. Benchmark adlanır mı? Bəli. Birinci budur. Sonra gəlir şagirdin öyrənəcəyi məzmuna əhatə eləyir. Bəli. Əsas standartdakı fikri ifadə etmir. Yox, ifadə eləyir əslində, bu səhvdir. Məqsəd və strategiyanı müəyyən etməyə şərait yaradır. Strategiyanı, bəli, strategiyanı yaratmaq elə o funksiyalarından biri idi. 4-də düzdür. Bilik bacarığın məzmusudur. Bəli, bu düzdür. Bilik necə nümayiş etdirməyə fəaliyyəti nəyin öyrənəcəyini göstərir. Yox, burada gedəcək 1, 2, 4, 5. 1, 2, 4, 5. 52-də C variantı. Keçək 53-cü suala. 53-də deyir ki, inteqrasiyaya aid olan fikri seçin. İnteqrasiya nədir? Əlaqələndirmədir. Məsələn, fən daxili inteqrasiya var, fənlər arası inteqrasiya var və fən üstü inteqrasiya var. Baxaq görək nədir? Məzmun komponentləri arasında struktur əlaqə yaradır. Düzdür. Təfəkkürü və düşünməni dərinləşdirir. Təfəkkür və düşünməni dərinləşdirir. Bəli, çünki əlaqə yaradırıq. Sonra fənlər arasında əlaqə deyir yaratmır. Yox, bu səhv fikirdir. Təlim yükünü azaldır. Təlim yükünü azaldır mı? Bəli, biraz azaldır. Təlimin marağın artmasına şərait yaratmır. Yox, bu səhv fikirdir. 1, 2, 4. Keçək növbəti sualımıza. Deyir, uyğunluğu müəyyən edin. Uyğunluğu müəyyən edək. Deməli, məlumat mübadiləsi. Burada tədqiq olunmuş məlumatın təqdimatı, faktların dinlənməli. Məlumat, məsələn, o şagirdlər bir-birlərinə məlumat ötürürlər. Bu, məlumat mübadiləsi adlanır. Bura getdi 1-ə 5. Sonra gəlir nə? Deyir ki, məlumat müzakirəsi. Məlumat müzakirəsində 2-yə baxaq. Faktlar arasında əlaqəni aşkara çıxararaq sistemləşdirmək və təsnif etməkdir. Müzakirə aparırlar, bəli. 2-yə getdi A. Sonra 3-də yaradıcı tətbiq etmə. Gedəcək bilik və bacarıqların möhkəmlənməsinə tədqiqatın davam etməsinə şərait yaradır. Deməli, 1-ə B, 2-ə A, 3-ə C. Getdi B variantına. Sonra gedək baxaq 55-ci suala. Taksonomiya üçün doğru olan fikirləri seçin. Taksonomiya üçün doğru fikirləri. Baxaq, deməli, burada olacaq məqsədli düşünməni təmin edir. Bəli, var idrak taksonomiyası, var emosional taksonomiya, bir də var psixomotor taksonomiya. Keyfiyyəti yüksəldir. Taksonomiya keyfiyyəti yüksəldirmi? Bəli, yüksəldir. Daha sonra ardıcıllığı təmin edir. Taksonomiya ardıcıllığı təmin edirmi? Yox, o hardasa düzgün deyil. Təlimin fərqləşməsini təmin etməklə təlim yükünü müəyyən edir. Burada bircə dəqiqə. Bəli, müəyyən edə bilər. 400-dür. Düzdür, B variantı. Sonra baxaq 56-ya. Deyir, verilmiş misalı şagird düzgün həll edir. Sizcə şagird psixomotor taksonomiyanın hansı sahəsindədir? Psixomotor sahənin hansı sahəsindədir? Burada artıq belə deyək də manipulyasiya var. Nəyə görə manipulyasiya var? Çünki orada göstəriş var idi. Göstəriş varsa, göstəriş bir dəqiqə. Verilmiş misalı şagird düzgün həll edir. Sizcə şagird psixomotor taksonomiyanın hansı mərhələsindədir? Burada göstəriş var. K kvadratı bərabər deyil 9. Əslində burada dəqiqliklə gedə bilərdi. Amma ki, burada bir manipulyasiya var. Baxın, manipulyasiya. Çünki orada göstəriş var ki, K kvadratı bərabər deyil 9. Göstəriş varsa, resept var. Əslində burada manipulyasiya getsə daha yaxşı olardı. Sonra, deməli, manipulyasiya olmasaydı dəqiqliyi götürmək olardı. Çünki orada misal düzgün həll edib. Müəllim müxtəsər Roma düsturlarına 2 ifadənin cəminin kvadratı düsturunu keçir. Daha sonra Aynura
2 A üstəgəlsin B-nin kvadratı bərabərdir sual. Çox hədli şəklində göstərməyi tapşırır. Aynur çox hədlini 4A kvadratı üstəgəl K, B üstəgəl B kvadrat formasında yazır. Sizcə Aynur psixomotor taksonomiyanın hansı mərhələsindədir? Fikir verirsinizsə, Aynur bu müxtəsər vurmanı düz açmayıbdır. O hələ imitasiya mərhələsindədir. Çünki hələ ki, səhvlər edir o. İmitasiyada səhvlər etmək olur. Şagird nəyə görə tangens alfanın bütün rüblərdə artan, kosinus alfanın 3-cü və 4-cü rüblərdə artan, sinus alfanın 1-ci və 4-cü rüblərdə artan, kotangens alfanın bütün rüblərdə azalan olduğunu araşdırır. Siz də şagirddə bilin hansı növü inkişaf edib. Niyə, nə üçün sualına cavab axtarırsa, deməli onda konseptual bilik inkişaf edib. Niyəsini axtarır. Lövhədə 12, 36, 48, 20 yazılıb və şagird belə nəticəyə gəlir ki, sonu 0, 2, 6, 8 ilə bitən ədədlər cüt ədədlərdir. Deməli, xüsusidən ümumiyyə gedirsə, induksiyadır burada. İnduktiv düşünmədir, məntiqi təfəkkürü inkişaf etdirən düşünmə formalarından biridir. 60-cı sualda deyil, bir bölvə klaster üsulunun ortaq cəhətləri hansı bənddə düzgün verilmişdir? Yadınıza saxlayın, əvvəlki təcrübələri nəzərə alaraq və yenisinə keçid almaq və əlaqələndirməkdir. Çünki bir bölvədə də bilirəm, istəyirəm, bilim, öyrəndim. Yəni, keçmişlə əlaqə var, klasterdə də var. Bir də summativlərdə, bax, bunlardan istifadə olunur əslində. Burada olacaqdır cavab. A variantı. Bura qədər əziz müəllimlər, diqqətiniz üçün təşəkkür edirəm. Kanalımıza abunə olmağı və şərh yazmağı unutmayın. Qeyd edim ki, bundan sonrakı sınaqlarımız bundan daha möhtəşəmdir. Çünki sınaqları hər dəfə də çətin salıb müəllimləri motivasiyadan salmaq da olmaz. Belə deyək, inşallah ki, yaxşı olacaq, çalışmaq lazımdır. Yenə deyirəm, 10 sual çox asan. 20 sual orta, 20 orta çətin, 10 sual çox çətin olacaq. Eybi yox, çox çətin sualların da öhdəsindən gələ bilərsiniz, yaxşı hazırlaşsanız. Biz və bizim May kampaniyamız var. 051-641-88-34 nömrəsinə yazmaqla siz həm kurikulumdan, həm də riyaziyyatdan faydalana bilərsiniz. Sınaqlar qrupumuzda fəaliyyət göstərir ki, ay ərzində 15 sınaq göndərilir. Yenə deyirəm, həmin kampaniyada aprel ayının sonuna qədərdir. Yəni, aprel ayının sonuna qədər qoşulan müəllim aylıq 15 sınaq qrupuna qoşulmuş olur. Sonrakı aylarda hələ ki, bilmirik necə bir kampaniyamız olacaq, amma ki, bu fürsəti əldən verməyə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Kanalımıza abunə olun, çünki hər gecə saat 12-nin yarısında bizim kanalımızda canlı yayın var. Buyurub siz də qoşula bilərsiniz.